Sual verilir ki, duanı ta ki hansı zamana kimi etmək lazımdır? Qabul olmursa vazgeçmək, yoxsa qabul olmasa belə davamlı istəmək o duanı əldə edənə kimi hansı düzgündür? İnsan duanı tərk etməlidir, duanı etməlidir və həmçinin qeydlə istəməlidir, xeyirlidirsə və bilməlidir ki, insan dua etdiyi müddətcə, yəni ibadət içərisindədir, ən əsas bunu bilməlidir. Yəni insan dua etdiyi müddətcə ibadətdədir. Və həmçinin bilsin ki, üç şeydən biri olur. Yəni dua qabul olmur söhbəti yoxdur. Ola bilər, yəni insan istədiyi bu hal-hazırda ona verilməsin, amma onun mislində bir şər ondan soğuşdurulur və yaxud da ən böyük ehtiyacı olan günə, qiyamət gününə onun savabı saxlanılır. Və ona görə insan heç vaxt duadan əl çəkməməli, duanı davamlı şəkildə etməlidir.